İmam Zaman nəzərində olmaq istəyirsinizsə, çalışın ki, cəmaata diqqətli olun, cəmaatın işinə yarayın. Və dinə dəvətindən gözəl yolu budur. Dilə güc verməyək. Valla dilə güc verməyək. Danışanda, çox da danışanda bezdiririk. Nə qədər adamlara ağıl qoymaqla olmur, bilirsiniz, olmur. Adamlar var, ikrah yaradır. Dillə təbliğin o qədər effekti yoxdur. Bilirsiniz, ən yaxşı təbliğ nədir? Və sadə yolunu deyim. Baxsın sənə, desin, bu belə gözəl adamdırsa, gör bunun Allah necə gözəldir. Və salam da budur yol. Bundan effektiv təbliğ yolu yoxdur. Bir dənə məddahlar oxuyuram şey İmam Hüseynlə. Axırda deyərlər, ya Rəbbəl Hüseyn, ey Hüseynin Rəbbi. Əslində o Hüseynin Rəbbi sənin də Rəbbin, hamının Rəbbidir. Niyə deyirsən Hüseynin? Gözəl bəndənin adını çəksən ki, yəni Hüseynin Rəbbi gör necə gözəl Allah. Elə yaşayaq cəmaat içində, cəmaat baxsın desin, bunun Allahı nə qədər gözəldir ki, bəndəsi belədir. Ona bəndəli eləndə adam belə olursa, gerə mən Allahla tanış.